Tənliklərin cəbri üsulla əmsallaşdırılmasına aid 3 tənlik izah edəcəm. Tənlikləri cəbri üsulla əmsallaşdırmaq üçün əvvəlcə tənlikdə iştirak edən maddələrin qarşısına A, B, C və s. kimi dəyişənlər yazırıq və tənliyin aşağısında tənlikdə iştirak edən maddələri qeyd edirik. Və bu maddələrə aid tənlikdən bərabərlik yazırıq, tənliyə uyğun olan bir bərabərlik yazırıq. A bərabərdir, D bərabərliyini yazmışıq. Bunu necə yazırıq? A, məsələn, sinkə görə izah edin bunu. A əmsalıdır, indeksi də 1-dir, yazılmıyıb. 1 yazılmır. Kimyada indeks və ya əmsalda 1 olarsa yazılmır. Ona görə A-nı 1-ə vururuq. A və bərabərliyin sol tərəfinə, biz sinki bərabərliyin sol tərəfində tapmışıq və bərabərliyin sol tərəfində bir də gözdən keçiririk. Sink yoxdursa, bərabər qoyuruq. Bərabər qoyuruq və digər sağ tərəfində sinki axtarırıq, sinki tapırıq. Bu sağ tərəfində əmsalı 4 olan, indeksi 1 olan sink maddəsi var. Buradan indeksini, yəni 1-i D-yə vururuq, D. Və sağ tərəfində yenə sink yoxdursa, belə kimi bir bərabərlik almış oluruq. A bərabərdir D. Və buna uyğun olaraq digər bərabərliklər yazırıq. Bu bərabərliklərdən istifadə edərək digər bərabərlikləri almağa çalışırıq. Məsələn, C bərabərdir H. C, H bərabərliyindən istifadə edərək C bərabər D üstə gəl Y üstə gəl if bərabərliyindən H bərabərdir D üstə gəl Y üstə gəl if bərabərliyini almışam. Çünki C H-ə bərabərdir. C-nin yerinə H qoya bilərik. Və H bərabər D üstə gəl Y üstə gəl if bərabərliyindən istifadə edərək 4B üstə gəl 4C bərabərdir. 4D üstə gəl 4Y üstə gəl 4F üstə gəl H bərabərliyindən bir bərabərlik, başqa bir bərabərlik almağa çalışırıq. Bunun üçün 4B üstə gəl 4C D üstə gəl Y üstə gəl if-i çıxarsaq 4-ü mötərizə xaricinə D üstə gəl Y üstə gəl if. Bu da bizdə H-ı verir. Biz almış olduq 4 D üstə gəl Y üstə gəl if, yəni H. 4 H üstə gəl H. 4B üstə gəl 4C bizdə oldu 5 H. C bərabərdir H. Yəni C bərabərdir H bərabərliyi var. Ondan istifadə edərək 4C-ni H-a çevirə bilərik. Yəni C-ni yerinə H yaza bilərik. 4H, 4B üstə gəl 4H bərabər 5H. 4H-ı mötərizənin sağ tərəfinə keçirsək, 4B sol tərəfində qalır və mənfi işarəsi alıb 4H keçir 5H-ın qarşısına və 4B bərabərdir H bərabərliyi alırıq. Və biz istənilən bir ədəd, yəni istənilən deyiləndə ən aşağı bir ədəddən başlayırıq. Uyğun olan ən aşağı qiymətdən bir dəyişənə qiymət verib və digər dəyişənləri tapırıq. Bunun üçün uyğun olan bir dəyişənə qiymət qoymalıyıq. Yoxsa burada əvvəl A gəlir və A-ya qiymət qoysaq digərlərini tapa bilmərik. Yəni çətinlik çəkərək tapmağa. Ona görə öncə H-a qiymət veririk. Yəni, mən H-a qiymət vermişəm. H bərabərdir 8. C bərabərdir H bərabərliyindən istifadə edərək C bərabərdir 8 yazırıq. Və 4B bərabərdir H bərabərliyindən istifadə edərək 8-i 4-ə bölürük. B eləyir 2. B bərabərdir Y bərabərliyindən də istifadə edərək Y-ni 2. 2-ni tapırıq, y-yə 2 tapırıq və b bərabərdir 2f bərabərliyindən istifadə edərək 2-ni 2-yə bölürük, əmsalına bölürük, f olur 1 və c bərabərdir d üstə gəl, y üstə gəl, f bərabərliyindən istifadə edərək burada f-i tapırıq, f-i tapmağa çalışırıq, d-ni tapmağa çalışırıq. F-i tapmışıq 1, D-ni tapmağa çalışırıq. C bizdə 8-di, yerinə
8 kıymetini koyuyoruz. C8 diye. D kitap mamacı. Ona göre değişen kimi kalır. 2 üste gel 1. 1 if. 2 de y. D beraberdir. 8'den 2 üste gel 1'i 3'ü çıkırıq. 5. D beraber 5. A beraber D olduğu için A beraber olur 5. Ve yoklamak için bizde alınan emsalların doğruluğunu yoklamak için biz yerine kıymetler yazırız. Değişenlerin yerine kıymetleri yazırız. Mesela A'nı 5 tapmışıq, 5'i yazırıq. B'ni 2 tapmışıq, 2'ni yazırıq. C'ni 8 tapmışıq, yerine 8 yazırıq. Ve biz buradan uygunlaştırırıq. Mesela tənliyin sol tarafında sink 5 tanedir. Tənliyin sağ tarafında, yani sol tarafında başka sink yoxdur. Tənliyin sağ tarafında 5 sink var. 2 kalyum. 2 tane kalyum tənliyin sol tarafında. 2 tane kalyum tənliyin sağ tarafında. İndeksi 2 deyin, indeksini emsalına vururuz. Emsalı 1'de yazılmayıb. Sonra oksigen. 4 vur 2 sade oksigen, yani 8 sade oksigen. 4 vur 8, 32 sade, yani 4, 8 üstte ya 32, 40 sade oksigen sol tarafta. 5 vur 4 sade oksigen üstte gel, 2 vur 4 sade, yani 20 üstte gel, 8 28 sade üstte gel, 4 sade oksigen 32 sayda üstte gel. 8 sayda oksijen, 40 sayda oksijen sağ tarafta. Hidrojene bakarız. Hidrojen indeksi 2, emsalı 8. 8'i 2'ye vururuz. 16. Hidrojen diğer tarafta tenliğin sağ tarafında hidrojeni tapırız. İndeksi 2 ve emsalı 8 olan, yani 16 sayda hidrojen de tənliyin sağ tarafındadır. Kükürt. 8 sayda kükürt tənliyin sol tarafında. 5 sayda kükürt üstte gel. 2 sayda kükürt üstte gel. 1 sayda, yani 8 sayda kükürt de tənliyin sağ tarafında. Bundan bile neticeye gelir ki bizim yazdığımız emsallar doğrudur. İkinci tənlik. İkinci tənlikte de evvel dediğimiz gibi değişenler koyuyoruz. A, B, C, D, Y, F gibi değişenler koymuşuz. Ve her bir maddeni, tənlikte iştirak eden maddeleri tənliğin aşağısında qeyd edirik ve bu maddelere uygun olan beraberlikleri maddenin karşısında qeyd edirik. Bunun için de A'nı, yani emsalını indeksine vurup beraberleştiririk ve bu beraberliklerden yeni bir beraberlikler almaya çalışırız. 2A üstte gel, 1 üstte gel, C beraberdir, 2D üstte gel, 2Y beraberliğinden istifade ederek ve A beraberdir, Y beraberliğinden de istifade ederek, B beraberdir, D, çünkü 2A ve 2Y istihdam olur. B üstte gel, C, 2D'miz, B üstte gel, C beraberdir, 2D beraberliği kalır. Biz 0 tamında 5B, 1 tamında 5C, 0, 1 tamında 5B, 1, 2, 0 tamında 5C yazabilmeliyiz. Çünkü kesir adedi olabilmez. B beraber D, C beraber D, B yazabiliriz. Veya C beraber D, D beraberliklerini yazabiliriz. A beraber D, Y beraberliğinden ve B beraber D, D beraber D, C beraber D, 2 if beraberliklerinden istifade ederek 3A üstte gel, 4B üstte gel, C beraber D, 4D üstte gel, 4Y üstte gel, if beraberliğinden yeni bir beraberlik almaya çalışırız. Bunun için A ve Y A olur. 3A üste gel. 8F BD 2F olur. F'i 2F 2 yazırız ve 2F 2'ni 4'e vururuz. 8 8F. C'nin yerine 2F yazırız. Ve 4D'nin yerine 8F yazırız. 4 Y'nin yerine A beraberdir Y olduğu için 4A yazırız. Üste gel if olduğu kimi kalır. Buradan 3A
Ve 4A. Islah olanda beraberliğin saf tarafında A kalır. 8F ve 8F ıslah olunur. 2F ve F ıslah olunanda menfi kimi geçir bura. F beraberdir A kalır. Yani sol tarafında F kalır. F beraberdir A beraberliğini aldık. Ve birden başlayarak bir kıymet koyuyoruz. Öyle bir kıymet koyuyoruz ki tenlik dahilinde bu değişkenler ihtisar olmasın. Ve A'ya 1 koymuşuz. Çünkü biz öyle bir değişene kıymet koymuyoruz ki diğer değişenlerde tapak. A'ya 1 koymuşuz. A beraberdir Y. Beraberliğine istifade ederek Y 1 olur. Ve F A'ya beraberdir demiştik. Yani F 1 olur. Bizden C beraberdir 2F. C beraberdir 2F. O da C de beraberdir B beraberdir D olduğuna göre F'i 2'ye vururuz. C'ni tapırız. Ve C, D, B beraberliği olduğu için B de 2 olur, D de 2 olur. Ve bunun doğruluğunu yoklamak için bura tenlikin karşısına hemen değişenlerin yerine hemen taptığımız bu rakamları koyuyoruz. Bu adetleri koyuyoruz. Kalyum. 2 tane kalyum. 2 tane kalyum. 4 tane kalyum. 2 tane kalyum. 6 tane kalyum. 4 tane kalyum. Tenliğin sol tarafında 6 tane kalyum. Sağ tarafında 2 tane kalyum. Vur indeksi 4 tane kalyum. Ve 2 tane kalyum. Üste gel 2 tane kalyum. 6 tane kalyum. Tenliğin sağ tarafında. Kükürt. 1 tane kükürt. Ve tenliğin sol tarafında da kükürt yoktu. Sağ tarafına bakarız. 1 tane kükürt de sağ tarafında. Oksijen. 3 tane oksijen. Tenliğin sol tarafında. 4 vur 2 sayıda oksijen. Plus 4 vur 2 sayıda oksijen. 8 sayıda 11 sayıda oksijen. Ve 2 sayıda oksijen de 13 sayıda oksijen. 8 sayıda oksijen. Tenliğin sol tarafında 13 sayıda oksijen. Tenliğin sağ tarafında ise 8 sayıda. 4 vur 2 sayıda 8 sayıda. 4 sayıda 12 sayıda ve bir tane oksijen de burada olduğu için 13 sayıda oksijen. Mangan. Kalyumu taktık. Yeniden hesaplama ihtiyacı yoktu. Mangana bakarız. 2 tane mangan burada. 2 tane mangan burada. Ve oksijeni taktık. Hidrojene bakarız. Hidrojene bakarız. 2 tane hidrojen ve 2 tane hidrojen burada. Yani demek olar ki biz tenliğin değişenlerini yani emsallaştırmasını düz tapmışız. Düz yerine getirmişik. Üçüncü tenliğimize geçirik. Dediğimiz kaydada beraberlikler yazırız. Ve bu beraberliklerden yeni bir beraberlik almaya çalışırız. A beraberdir F beraberliğinden istifade ederek A üste gel C beraberdir 3 D üste gel Y üste gel F üste gel G beraberliğinden yeni bir beraberlik almaya çalışırız. Burada A ve F değişenleri yani A beraberdir F olduğu için ıslah olunur. Ve C beraberdir 3 D üste gel Y üste gel G beraberliği alınır. B Y'ye beraberdi. O da D'ye beraberdi. 3D üste gel Y, yani 3B üste gel B kimi de yazabilirik. 4B'ye beraber olur. Ve C beraberdir 4B üste gel C beraberliği alınır. C beraberdir 3D üste gel Y üste gel J beraberliğinden de ve A beraberdir F, C beraberdir H, D beraberdir D, B beraberdir Y. Her 5 beraberlikten istifade ederek biz 7B üste gel 4C beraberdir 12D üste gel 4Y üste gel 4F üste gel H beraberliğinden yeni bir beraberlik alırız. Almaya çalışırız. 7B üste gel 4C buradan 12D üste gel 4Y'den mütercene haricine 4'ü çıkarırız. Ve 3D üste gel Y kalır. Biz bunu beraberleştirmek için G'ni ilave edirik. Çünkü bu bizde 3D üstte gel Y üstte gel J var. 4'ü J'ye ilave edirik. Ahı burada J yoktur.
onu çıxacağıq. 4F-i de yazırıq. 3D. H bərabərdir C var idi. C də bərabərdir 3D üstəgəl Y üstəgəl J var idi. Ona görə də 3D üstəgəl Y çıx 3C. Yəni burada 71 çünki 4C-ni bura yazmışıq. 3C-ni yazmışıq. Bura daha asan yolla bunu vurub açmaq üçün vurub açmışıq. 71 üstəgəl 4C bura olur C, 4C. F bərabərdir A bərabərliyindən istifadə edərək F-in yerinə A yazırıq. 4A üstəgəl 3D. Çünki burada olduğu kimi yazırıq. Y üstəgəl J çıx 4C. Çünki burada bizdə G H C-yə bərabərdir. C-də də 3D üstəgəl Y üstəgəl J var. H-ın yerinə C, D-nin yerinə bu ifadəni yazırıq. Və burada əlavə etdiyimiz 4C buradan çıxırıq. Çıxırıq 4C-ni. Və 71 üstəgəl 4C bərabərdir. 4C bərabərdir. 4C üstəgəl 4A üstəgəl 3D üstəgəl Y çıx 3C bərabərliyini alırıq. Buradan da 7B və B 7B D B D-yə bərabər olduğu üçün 7B-dən 3D-ni çıxırıq və Y-yə bərabər olduğu üçün D-tənliyin sağ tərəfində 3B üstəgəl Y 4B tənliyin sol tərəfində 7B var. 7B-dən 4B-ni çıxırıq 3B. Bu sol tərəfində 3B plus 3C. Çünki 4C çıx 4 mənfi 4C-nin üstünə C gələndə mənfi 3C. Təmliyin sol sağ tərəfindən sol tərəfinə keçəndə işarə dəyişir. Cəbirdən bunu bilirik. Riyaziyyat kursundan bilirik. İşarə dəyişdiyinə görə 3B üstəgəl 3C bərabərdir. 4A-ya bərabər olur. F bərabərdir. A yazmışdıq. F-in yerinə A qoyuruq. Buradan 3B üstəgəl 3C-dən mötərizə xaricinə çıxarırıq. Orta vurğu 3-ü B üstəgəl C bərabərdir 4A. Biz demişdik, tənlikdə, əmsalda kəsr ola bilməz, mənfi ədəd ola bilməz. Ona görə kəsr olmaması üçün biz B üstəgəl C-ni elə bir ədəd tapmalıyıq ki, həm 3-ə, həm 4-ə bölünsün. Biz ixtisar olunmaması üçün də ən kiçiyini tapmalıyıq və burada ekop anlayışından da istifadə edə bilərik. Ən kiçik ortaq bölünən, yəni 3 və 4 üçün ən kiçik ortaq bölünən 12-dir. 12-də 3-ə bölürük, B üstəgəl C-ni alırıq, 4. B üstəgəl C 4 olur. Və daha sonra ədədləri qoyuruq dəyişənlərin yerinə. Elə bir dəyişənə qoymalıq ki, digərlərini də tapa bilək. Rahatlıqla, asanlıqla tapa bilək. B-yə 1 qoyduq. B bərabərdir Y. B bərabərdir D. Y də bərabərdir B. Bərabərliklərimiz var idi. B bərabərdir Y də bərabərliyimiz var idi. B-yə 1 qoysaq D və Y 1 olur. J 3 olur. Çünki B üstəgəl J bərabərliyi 4-ə bərabər olduğuna görə B üstəgəl J ifadəsi 4-ə bərabər olduğuna görə 3 B üstəgəl 1 üstəgəl J 4-ə 4-dən də 1 çıxırıq J 3 olur. Və C bərabərdir 4 B üstəgəl J olduğuna görə 4-ü vururuq 1-ə, yəni B-yə 4 üstəgəl J olduğuna görə J də 3 idi. 4 üstəgəl 3 7 olduğuna görə C bərabərdir 7. Bizdə H C bərabərdir H olduğuna görə H bərabərdir 7 olur. A-nın F-i tapmaq lazımdır. A-nın F-i tapmaq üçün 7B üstəgəl 4C 4C üstəgəl 12D üstəgəl 4Y üstəgəl 4F üstəgəl H bərabərliyindən istifadə edilir. B bizdə 1-dir. 7B olacaq 7. 4C C bizdə 1, C bərabərdir 7. C olacaq 28. 4C olacaq 28.
Beraber diye 12 diyebiliriz birdir 12. Yani tenlike beraberlerde bir takmışa. Y birdir. Dördü bire vuran da 4. F takmamışız. F'i malum değil. Ona göre 4 F kimi değişen kimi de saklayırız. Çünkü rakam adet koyabilmeliyiz. H da beraberdir 7. Yani 7'nin H'ın yerine koyuyoruz. 7 üste gel 28, 35. Beraberdir 12 üste gel 4, 16 üste gel 7, 23. Üste gel 4. 4 F. 35'ten 23'ü çıkaralım 12'ye. F beraber olur 12'ni 4'e bölürük 3. O da beraberdir A olduğuna göre A beraberdir 3 alınır. Ve biz tenliğin değişenlerin yerine, emsalların yerine hemen ederleri koyup yoklayarak görelim. Tenliği düz almışız mı? Değişenleri düz almışız mı? A'nı 3. A'nı 3, B'ni 1 yazılmayıp C'ni 7, D'ni 1, Y'ni 1, F'i 3 ve J'ni 3, H'ı 7 oldu. Ona göre her birini yazmışız yerine. Natriyumda 2 vur 3, 6 sayıda natriyum burada. 6 sayıda natrium burada. 2 vur 3, 6 sayıda natrium sağ tarafında ve sol tarafında beraberdir. 3 tane kükürt burada. 3 tane kükürt burada. Kalyum. 2 tane kalyum. Ve 2 tane kalyum da tenliğin sol tarafında, sağ tarafında beraberdir. Krom. 2 tane krom tenliğin sol tarafında. 2 tane krom sağ tarafında. Oksijen. 7 tane oksijen. Üste gel. 28 oksijen. 35 oksijen tenliğin sol tarafında. Burada mürterze olduğu için biz mürterzenin, yani mürterze olan maddenin indeksini mürterzenin indeksine vururuz. 4 vur 3. 12 sayıda oksijen var. 12 sayıda oksijen plus 4 sayıda oksijen plus 12 sayıda oksijen 12, 4, 16, 12, 28 sayıda, 7 sayıda oksijen de 35 sayıda. Hidrojen 14 sayıda hidrojen 7 vur 2 14 sayıda oksijen. 7 vur 2 14 sayıda oksijen de tenliğin sol tarafı ve sağ tarafında beraberdir. Ve bu tenliği de 3. tenliği de beraber 3. tenliği de doğru aldığımıza göre biz 3 tane tenlik izah edildik ve her bir tenliği izah ettik.